Mirzə Ələkbər Sabirin şeirlərindən bir parça. Daş qəlbli insanları neylərdin ilahi? Bizdə bu soyuq qanları neylərdin ilahi? Artdıqca həyasızlıq olur el mütəhəmmil. Hər zülmə dözən canları neylərdin ilahi? Bir dövrdə kim sidqü səfa qalmayacaqmış. Bilməm belə dövranları neylərdin ilahi? Məzlumların göz yaşı dərya olacaqmış. Dəryaları, ümmanları neylərdin ilahi? Səyyad-ı cəfakərdə rəhim olmayacaqmış. Ahuləri, ceyranları neylərdin ilahi? Bağın, əkinin xeyrini bəylər görəcəkmiş. Töxm əkməyə dehqanları neylərdin ilahi? İş rəncbərin, güc öküzün, yer özününkü. Bəyzadələri, xanları neylərdin ilahi? Hökm eyləyəcəkmiş bütün aləmdə cəhalət. Dildadə irfanları neylərdin ilahi? Surtuqlu müsəlmanları təkfirə qoyan bu döşdüklü müsəlmanları neylərdin ilahi? Yaxud bunların bunca nüfuzu olacaqmış. Beş-üç bu xəndamları neylərdin ilahi? Qeyrətli danusbazlarımız iş bacarırkən, tənbəl dəli şeytanları neylərdin ilahi? Ərlər hərə bir qız kimi oğlan sevəcəkmiş. Evlərdəki nisvanları neylərdin ilahi? Tacirlərimiz Sonyalara bənd olacaqmış. Bədbəxt tükəzbanları neylərdin ilahi? Sübhanəkə, sübhanəkə, sübhanəkə ya Rəbb. Baxdıqca bu hikmətlərə heyran oluram həp. Baxdıqca bu hikmətlərə heyran oluram həp.